Fatma, ben gedirəm. Hara gedirsən? Gəlirəm də. Otur burada. Gəlirəm nə demək? Bu gəlir əmir əvəzinə. Hara getdiyini deysəydin, mən də içim rahat olardı. Bu qədər sual verməzdim mən sənə. Siz ümumiyyətlə ailəlikdə belərsiniz. Ümumiyyətlə sən xəbərin var. Nətəri? Bax, anama gedirəm. Deyirəm, ay tətinə xalq. Qurban olduğum, haradasın, deyir yoldayım. Abi də bir dənəndə haradasın, bir dənə yolum var. Sonra bacıma yıqıram, deyirəm, ay ağrıdı, neynirsən? Deyir ki, işlə sən neynirsən? Niyə sən de çıxadı işləyirsən, gecədirsən neynə deyir? Bir cavab ver də. Bir hələ atan gəlib, deyir, bala, niyə beləsən, deyirəm, ağrıyıram, nadir dayı. Deyir, az ağrıysan, çox ağrıysan. Ay, niyə də, niyə? Mənim ağrımamın faizinə görəmi sizin mənə yazığınız gələcək. Fatma, sən deyilə danışsan da, sən günə qədər danışsın. Mən deyilə danışıram. O gün anama yığmamsan ki, Təmin xala, bizə gəlməyə imkanım var. O da deyir, yoxdur, qayısın, heç imkanı yoxdur. O, mən elə deyiləm, Ölvə. Ay, eləsən elə. Fatma, pulları hardan almışsan? Neynirsən? Heç də, sən neynirsən? Mən getdim də. Hara? İndi gəlirəm.